tamaşaçılar. Ötən günlər proqramının daha bir buraxılışında xoş gördük hər birinizi. Bugünkü verilişimizə başlamaq üçün Azərbaycanın teatr və kino aktyoru, rejissör, Adana Universitesi Dövlət Konservatoriyasının professoru, xalq artisti Cahangir Novruzovu səhnəyə dəvət edirik. Alqışlarınızla ümumxalq məhəbbəti qazanmış sənətkarımız Cahangir Novruzova bugünkü verilişimizi həsr etmişik və sənətkarı gurultulu, sevgi dolu alqışlarla səhnəyə dəvət edək. Hoş gördük. Azərbaycan teatr aləmində xüsusi xidmətləri olan sənətkardır bizim Cahangir müəllim. Azərbaycanda elə bir ailə, elə bir insan yoxdur ki, Cahangir müəllimin obrazlarını, rollarını əzbərdən bilməsin. Utandırmayın, mənim proqramın başıdır. Biz tamaşaçılarımıza Cahangir müəllimlə bağlı maraqlı bir sujet təqdim eləyəcəyik. Sujetin ardından dərhal biz sənətkar və onun dostları ilə söhbət edəcəyik. Azərbaycan teatr tarixinin qiymətli qərinəsi adlandırılan realist aktyor məktəbinin banisi, ilk nəzəriyyəçi teatrşünas aktyor Cahangir Zeynalov həm də 3 nəsil peşəkar aktyor ailəsinin təməldaşı oldu. Milli teatr fədaisi Cahangir Zeynalovun məfkürəsini onun yadigarları çox layiqli şəkildə davam etdirdilər. Musiqili komediya janrının ustadı Nəsibə Zeynalova və onun övladı, milli teatrın kinomuzun peşəkar nümayəndəsi aktyor, rejissor Cahangir Novruzov. Azərbaycan kinosu və teatr tarixini vərəqləyən hər kəs musiqili komediya janrında çox mükəmməl və dəyərli işlərə imza atan xalq artisti Nəsibə Zeynalovanın əməyinin şahidi olur. Damarlarında incisənət eşqi dolaşan, genlərində teatr və kinoya olan vurğunluq Nəsibə Zeynalova ilə mütəllim Novruzovun ailəsində dünyaya gələn Cahangiri başqa sahəyə yönəldə bilməzdi. Kiçik yaşlarından valideynləri ilə mədəniyyət ocaqlarını dolaşan, səhnənin tozunu udan, kulisi öz evi bilən Cahangir Novruzov artıq 50 ilə yaxındır incisənətə xidmət edir. İstər aktyor, istərsə rejissor kimi Cahangir Novruzov Azərbaycanın müxtəlif teatrlarında çox səmərəli fəaliyyət göstərib. Şəki teatrında işlədiyi 1979 və 1989-cu illər ərzində Cahangir Novruzov həm aktyor, həm də baş rejissor kimi çox dəyərli işlərə imza atıb. Sovet ölkələrinə etdiyi qastrol səfərləri ilə tamaşaçıların böyük sevgi alqışı ilə qarşılanıb. Daim öz üzərində çalışan, dünya teatr və kino tarixini, ədəbiyyatını mütaliə edən sənətkarımız 1989-cu ildən 1995-ci ilədək İncəsənət İnstitutunda pedagog kimi yüzlərlə tələbə yetişdirib. Bugün də onun tələbələri Cahangir müəllimin öyrətdiklərinə, aşıladığı təhsil və dünya görüşünə görə ona minnətdardılar. Teatr böyük müqəddəs məbəd bilən Cahangir Novruzov eyni zamanda milli kinematografiya və televiziya filmləri üçün dəyərli obrazlar yaradıb. Kino qəhrəmanları ilə yanaşı Cahangir Novruzovun yaratdığı və yaşadığı
Cahangir müəllim haqqında çox maraqlı sujetə baxdıq. Verilişimiz ondan da maraqlı olacaq. Çünki Azərbaycan incəsənətinə, mədəniyyətinə tarix yazan insanlar var bugün bizim studiyamızda. Bir də çox maraqlı bir məsələdir ki, sənətkar var ki, müəyyən bir zümrənin sevgisini qazanır. Cahangir müəllim məhz o sənətkardır ki, ümumxalq sevgisi qazanıb. Bugün uşaqdan böyüyə qədər Cahangir müəllimin adı çəkilirsə, hamının qəlbində bir fərəh, bir xoş hava yaranır. Demək ki, bu gün sənətkarın ötən günlərindən çox gözəl söhbətlərimiz olacaq. Qonaqlarımızın arasında Respublikamızda çox sevimli şairlərimizdən biri, xalq şairi Ramiz Rövşən əyləşib. Cahangir müəllim artıq təqdim elədik, bəli, amma bir də alqışlarla... Valla bir şey söyleyeyim. Mənim haqqımda söylədiyiniz sözlər bu masanın arkasında oturan sənətkarların hamısına aiddir. Daha bir qonağımız Nəsibə xanım Əsgərova, Cahangir müəllimin övladı və insanlarımızın da çox yaxşı tanıdığı bir xanımdır. Yəni onun Nəsibə xanımın nəvəsi kimi daha çox belə deyək tanıyırıq. Aktrisa Zeynfura Əbdülsəmədova bugün bizimlə birlikdədir. Çox dəyərli, çox hörmətli bəstəkarımız, istər müğənnilərin repertuarındakı mahnılar, istər televiziya tamaşalarına yazdığı mahnılar, istər böyük əsərləri ilə o da xalqımızın sevimlisidir. Cavanşir Quliyev studiyamızdadır. Daha bir sevimli sənətkarımız İlham Namik Kemal bugün bizimlə bərabərdir. Xalq artistimiz Nəsibə Zeynalova haqqında danışanda İlham müəllim, siz yada salmaq olmur. O qədər gözəl xatirələriniz var. Bugün ümidvarıq ki, studiyamızda onlar da danışacaqsınız. Çox sağ olun, çox. Daha bir sənətkar qonağımız, Respublikamızın xalq artisti, görkəmli rejissorumuz Ramiz Həsənoğlu. Xalq artisti Samir Cəfərov bugün bizimlə birlikdədir. Hamınızı xoş gördük studiyamızdan. Xoş gəlmişsiniz. Elə ən gözəlidir ki, Cahangir müəllimdən başlayaq. Bəli, Cahangir müəllimdən başlayacaq həm bizim baş qəhrəmanımızı, həm də ki, Cahangir müəllim, sizin şəcərinizdən başlamaq istəyərdim. Çünki şəcərə xəttiniz teatr sənətinin inkişafı ilə bağlıdır. Sizin ananız Nəsibə xanım Zeynalovanı Azərbaycanda uşaqdan böyüyə qədər hər kəs tanıyır və bütün Azərbaycan xalqının qəlbində yaşayır. Amma sizin babanız Cahangir Zeynalov Şərq aləminin ilk teatr yaranmasında zəhmət keçən, həm maddi və mənəvi zəhməti keçən bir insandır. Amma onun haqqında daha az məlumatı var tamaşaçıların. Ona görə də ondan başlamaq istərdik. Oradan ki, nə Nədən Cahangir Zeynalovun teatra çəkdiyi zəhmətlər və onun tarixi sənədlər məhv olaraq getdi? Və nədən bütün bunlar o zaman 7 yaşı olan Nəsibə xanım Zeynalova, onda kiçiydi, onun gözü qarşısında baş verdi? Birincisi ondan başlamaq istəyirəm ki, Allah Azərbaycana bu gözəl günü yaşatdı. İnanın, Şuşada keçirdiyim hissləri ifadə eləmək çətindir. Buradan baxmaq, sevinmək başqa, bir də o torpağa ayağını basmaq, oranın havasını udmaq, Azərbaycan ordusuna, Azərbaycan xalqına, Azərbaycan analarına minnətdaram ki, elə oğullar da olsun. Orada Şəfiqə xanımla qəribə bir söhbət oldu, görüşdük. Uzun zamandır Şəfiqə Mamedovanı görmürdüm mən. Qucaqlaşdıq, dedi ki, bax, Cahangir, gör nə günlər keçdi. Hatırlayıram, küçədə, anon gedirdi, heç məni görmə. Dedi, Nəsibə xanım, nə olur, niyə qanım qaradı? Dedi, heç nə, Cahangirin əlindən. Deyir ki, dedim ki, niyə? Gedib rejissor olmaq istəyir. Anam istəmirdi, istəmirdi. İllər keçdi, sual verdim ona. Yəni, küstü məndən, küstü. Haradasa bir il soğuq davrandı. Mənim ilk oyunuma heç gəlmək istəmirdi, amma gəldi. Yəni, gəldi Süleyman Rüstəmin Çimnaz xanım yuxudadır tamaşasını. Mehdi müəllim vermişdi ki, biz hazırlayaq Süleyman Rüstəmin yubileyə gedirdi. Süleyman Rüstəmin səhnədə oyunu. Mən qafarı oynayırdım. Bir də gün qafı açıldı, anam girdi içəri. İçəri də belə alaqaranlıqdır. Foyanın işıqları sökülüb. Yaxınlaşdı, dedim, mənə tanıyacaq. Gəldi, mənə dedi ki, salam, bilikim.
Hay kardeş dedi şeydi, başlayıp şey. Dedim Nesma Hanım siz geç. Nesma Hanım dedim siz geçin çayı. Oturun burada. Ben de buradan geleceğim. Aktörsüz dedim. Tanımadı. O Türklerin bir sözü var. Değge bir, gol bir, sıfır bir. Ay yani, sağ olun be. Yani girdi içeri, içeri giren kimi kölge de olsa Mehdi Mermes, bakalım orada niye oturmuşsun, gel sahneye. Oradan ben böyle böyle vaktim geldi, çıktım sahne. Bu ne gündü, bu ne güzel anı, anamın kabağından geçen de onun böyle özünün hareketi var bizim evde. Bir böyle eledim onu. Bildi de o bakışlarda Köpoğlu bakışı vardı böyle. Böyle baktım ben. Keçtim oynadım. Tamaşadan sonra Mehdi Mermes yakınlaştı. Ben de kolumdan tuttu. Dedi ki Cahangir'in nece bir rejissör olduğu hele belli olmaz ama yakşı aksör olacağı hindiden bellidir. Yani böyle bir şey vardı. İller keşti nasıl bakalım. Soruştum dedim niye? Dedi ki Cahangir bu çok eziyetli bir senetti. Doğrudan da eziyetli senetti. Ümmet deyince senette İnsan faktörü var. İnsan faktörü hele kamil bir faktör değil. Ona göre de istedatlı adamlar, burada oturan adamların hamısı istedatlıdır. Beni gözel anlar. Ona göre de anam dedi ki, ben senin eziyet çekmeni istemirdim ona göre. Aynen. Dedim, sen eziyet çektin, ne oldu? Babam eziyet çekti, ne oldu? Cahangir Zeynalova gelince de, bilirsiniz, herkes Bakı'da kalmak istiyordu. Ben Bakı'da, təyinatım Bakı'daydı. Ben öz xaişimle Şəkiyə getdim. Çünkü medeniyet torpağdan başlar. Ümumiyyətlə kültür, medeniyet, kultura deyilən torpaqdır. Bütün böyük yazıçılarımız, ədiblərimiz kənd məktəblərində dərs deyiblər. Mən özümə borc bildim. Və o borcu mənim öz sinifimin yanında verməmi düzgün hesab elədim. Ona görə öz xahişimdən Şəkiyə getdim. Və heç də peşman deyiləm. Ən düzgün işi mən görmüşəm. Çünki yaradıcılıqda Şəki bir özgür yeriydi. Azad bir yeriydi. O azadlığa görə də biz istədiyimizi deyə bilirdik. Cahangir Zeynalov azmışkən Nəsibə Zeynalova vardı. Bu iki kişinin kölgəsinin altı çok ağırdı. Bunu kimse bilmez. Ben bilirim. Onun altından çıkıp hiç olması bir balaca gün ışığı görmek benim için çok önemli. Mehdi Mermin kursunda okuduğumuz zaman 3. sınıfta insan tamaşasının meşklerine gelirdik ve biz orada istihsalat praktikası deyilen bir dersimiz oradaydı. O tamaşadan çıkanda Hacı Mehmet Kafkaz'da olsun. Ben yaşlı aktörleri bir saymayayım. Onların bir çoxu, Cəray Beylidir, Mirzağa Əliyev zaten hamınız bilirsiniz. Bir gün Hüseyin Ağaydı, İbrahim idi, Asəmə idi, böyle aşağı aşağı gəlirdik. Biz gəldik, yetişdik Hacı Mehmet Qafqaz diye. Yavaş yavaş gedirdi. Bilirsiniz, o Azdramanı, o bir legendar Azdramadan da daha çox yaşayan orada bir qəzet putkası var. Sağ tərəf. Onun önündə belə tuttu, dedi ki, Diyan. Bu binanı görürsen, ben bildim ki bu şahmat mektebini gösterir bana. Dedim, bildim neden danışıyor. Burada değil, senin babanın evi, evinin yeridir. Biz burada değil, çok değil tamaşalar meşgelemişi. Hatta tamaşalar oynamışıq senin babanın evini. Zalını tiyatr sahnesi eləmişdi. Ya da zal da eləcə zal idi ki, ben bakıram burada ne kadar adam var bilmirəm. Anlatılana göre, söylenene göre o zal 300 nefer adam tuturmuş. Hacı Mehmet Kafkaz'da deyirdi ki, özellikle ayın ortasında Bobongil'in meşklerine gelmeyin başka zevki vardı. Kış aylarında daha zevkliydi. Çünkü nenem bozbaşı hemmişe olurdu. Bozbaş, aş pişirirdi, nenem pişirirdi. Evin şeyleri pişirmirdi, hizmetçileri pişirmirdi. Onu yiyenden sonra gelirdi paltomuzu giymeye, elimizi atırdı görürdü ya maaşımız cibimizdedi. Yavaş yavaş, yavaş yavaş o maaşı ver, ala ala artık özleri bunu hastalandırdı da. Oradan pul kazandırmağın yolunu açtı onlara. Nesiba Hanım'ın 7 yaşı vardı, Leyla Hala'nın 9.
Çok sevdiği halası kızıydı. Anam deyir ki oturmuş evde sandığı açtılar. Böyle bir sandığıydı deyir. İçinden diye çıkarttılar deyir. Onu ne kağızlar deyir, neydi kaminin başındaydılar. Esas beni yandıran deyir atamın sövmeleriydi. Çopoy oğluyum. Hatta bunları görseler bizi öldürecekler, ne ineceğler. Oradaki kağızları yandırdılar, çıktılar sigara çekmeye akşam akşam, gece gece. Beni inendir Leyla deyir, girdi o sandıktan 5-10 tane program uğradık. Ama niye? Onlar çok pahalı materyaldan elirdi. Deyir onu salırdık suya, onun krahmalı gelirdi, batiz çıkırdı. O batizden yaylık tokuyordu özümüz için. O kadar pahalıydı, temiz batiz. Demek onları şeyledi, ondan sonra dedim vahsey, anam bunu görse bu yaylık sende hardan. Yani o vakit öyle bir şeydi, gidelim dükkandan alalım. Öldürer bizi, hele de hele kalıp. Yaxşıdır ki kalıp, muzeyde deyindi o programlar falanlar. O 5-10 tane anamın, Leyla Kalan'ın uğurladığı programlar indi tiyatr müzeyindir. Bu hatırını da istedim. Güzel. Çok sağ olun Cihangir Bey. Var olun. Təbii ki, Ramiz müəllim sizlə davam eləyək. Cihangir müəllim çox vacib məsələlərə toxundu cavablarında. Əslində bunlar hamısı ayrı-ayrı verilişlərin mövzularıdır, valla. Amma təvəzzökarlıq etdi. Bunu mütləq deməliyik ki, o sələflərinin çox uğurlu xələfidir. Yəni o bir şəxsiyyət ola bildi, o bir sənətkar ola bildi sözün əsl mənasında. Və Şəki teatrının adı bugün tez-tez hallanacaq. Çünki 10 il ömrü o teatrla bağlı və sizin də orada tamaşanıza ilə ilk quruluş verən Cihangir müəllim olub. Bu da maraqlı bir faktdır. Buyurun, sizden devam edeyim. Ben bir məqamla başlayacağım. Ola bilər ki, Cihangir yadında değil. Benim yadımda da mı Cihangir'e göre, Nesbe Hanım'la bağlı olduğuna göre yadında kalıp o vaxtdan. Çünkü Nesbe Hanım'la dedi ki, koymak istemirdi beni. Ben onun əksinə bir söz deyəcəm. Deməli, kinostiyada 71-ci ildi. Biz de oturmuşuz, yaradıcılıq bufeti vardı yuxarıda. Orada ne deyirsiniz olurdu da, o vaxtı 71-ci ildi, kinostiyada gördü, tamam təkliydi. Oturmuşum, mənim Vagifdi, Səmədoğlu, Emin idi, Sabit. Bir xeyirdə cavanlar vardı. O vaxt senari Moskova başlayırdı işləməyə, elə bir şey istəyirdilər. Kursuna oturmuşum ve söhbət edirdi. Nesbə xanım belə girdi, Cihangir də yanında. Cihangir orada 16-17 yaşlı işte. Cihangir belə uşaq, mən belə məktəbli təhsil vardı. 18 yaşım 18, vardı, 18-17 yaşım vardı, universitetdə gedirdim. Deməli, Nesbə xanım dedi ki, böyle vaxtı bizde hamımız tanıyorduk, biz onu hamımız tanıyorduk. Dedi ki, bunu da alın cərgənizde. Dedi ki, alın cərgənizde, bize dedi baş üstüne. İstedi şəkir üstüne, stolun üstüne bir içki zat vardı, dedi sonra. Baba, o söhbət olur. Yani, ben demeli, evvel Cihangir özü dedi ki, elə o cür adların kölgəsinde... Kölgəsindən çıxmaq və görünmək çətinlikdir, düz deyir o. Amma Cihangir iki tərəfdə var da, Cihangir uşaq vaxtından çəkilib də. Mən yadıma gəlir ki, sən nə idi, bizim Cəbiş müəllim nə vaxt? Cəbiş müəllimdə çəkildim, 8-ci sinifdə idim, 68 ili 69. İlk dəfə mən 57-ci ildə Azərbaycanda televiziya başlayan il, mən deməli 3-cü sinifdə oxuyurdum, mən Azərbaycan televiziyasında şehir demişəm. Doğrudan. Öz şehrimi demişəm mən. Yani mən şehrimi demişəm. 3-cü sinifdə oxuyanda. 3-cü sinifdə oxuyanda. Öz şehrinizi demişəm. Öz şehrimi demişəm. Mən nə qədər saf olunmuşam. Ramiz ben o şehri alabilirim şimdi. Bir şey diyeceğim onu yok ama. Demeli o ben yanında. Bir şey diyeceğim ama onu yok. Demeli yani ne meydi bu o, ne işildi bu ve sonra ben çok saf olmuşum. Bana yüzlerle binlerle mektuplar gelirdi mekteplerden stardan. Bana mektuplardan iki kız üniversite bana bir yerde okudu. Filologiya girmişler. Ama neydi? Okucu mektupları da siz böyle şair olacaksınız. Ben tesevvür ederim. Deməli 60-cı ildə, 60-61 ildə bir kitab çıxmışdı Çıxsavakiyada. Deməli uşaq şairlərinin şeirləri, sosialist öykülərinin. Eserinin üç dörd şair vardı, mənim bir şeirim vardı. Oy İndi sənət mi deyəcəm, Sovet devri. Şeir küləy idi. Sovet uşaq məktəblisinin yazdığı şeirdə bir bəndi deyəcəm. Deyir ki, ciblərimi tutum ki, külək girə bilməsin. Elə bilsin, pulluyam, cibimi boş görməsin. Ay canım. Ya bu saf olmuş. Bu sen vereyim. Sen puldan danıştın ona göre gel çıkıyor.
Bu uşaq vaxtı kinoya gələn, sənətlə məşğul adamlar, Vunderkind deyirlər də onlara. Bəli, bəli. Onların qəribədir ki, nadir hallarda sonra böyüyəndə də olacaq davam edirlər. Çox nadir hallarda. Amma Cahangir, yəni üzü yuxarı qalxıb sənətini demişəm. Bu birdir, ikincisi, mən sənə deyim ki, dedi, rejissorların arasında aktyorluq eləyənlər çox azdır. Var ama Cahangir'in aktörlüğü ile rejissorluğu mənə gəlir ki beraberdi birbirine. Yani her ikisinde Cahangir yüksek seviyeli aktördü, yüksek seviyeli rejissordu. Demeli biz Cahangir mənə demeli ders piyesimi tamaşaya koyup orada. Mən size deyim ki Ramiz verdi. Ramiz. Ramiz verdi o piyesi mənə. Dedi hara gelirsen dedim Şekiye. Dedi ki, gel buna bir bakçıyla değerlendir. Aramızdaydı, ha, bildim. Bak, ben birinci defa da size söylüyorum. Oturdum qatara, sabaha kadar bir okudum, sabaha kadar koymadınız beni yaptım. Dört defa okudum eseri. Seher geldim, eve gidiyordum, girdim tiyatra, el üzümü yudum, götürdüm kağızı koydum qabağıma. Emri yazdım, rolları böldüm, astım. Seher gelenler gördüler ki, təzə tamaşa hazırlar. Bir geceye onları şeysin taktım. Aferin. İndi görürsün, yaradıcılık ne olan şeydi. Eğer bu adam gitmeseydi, kalsaydı burada, tabii ki bana başka piyesler de yazdıracaktı. Olacak. Ona göre gelenler, bu benim cümlemden gelip. Ben sizinle 86'da görüştüm. 86'da görüştüm. Cavanşir'le birlikte oturdu, söhbet eledik. Ben konsepsiyanı söyledim. Cavanşir orada sizin yavuzda mənə qayıtdı ki, Cahangir, mənə var. Qanararımı alacağım, muskamı yazacağım, ona ne var? Qaranağını alacağım, şehirleri yazacağım. Ama bunları sen rütükten, şeyden necə keçirdeceksin? Dedim, ben keçirdeceğim. Ona göre ne deyirəm? Daha düz deyil. Demeli, biz hələ heç nə yoxdur, hələ bu Qarabağ Sərbəst adı yoxdur. Demeli, biz mətnlər yazdıq və Cavanşir musiqisini yazdıq. Demeli, demeli, orada Mr. Jordan'ın mahnısı. Hamsını. Demeli, nə idi? Demeli, danışmaqla bitən deyil söhbəti. Qarabağdır, bu dünyanın cənnəti. Qarabağdır, bu dünyanın cənnəti. Qarabağa aparıydım Parisə. Və bunun dalınca Mr. Jordan'a oxunan mahnı. Qoyma bu zalim oğlu aparmağa gəlirdi. Ruhumuzu bədəndən qoparmağa gəlirdi. Aparar ev eşiğini, körpələrin beşiğini, lab axırda döşəyin altından çəkib aparırdı. Eyni şey oldu. Ovçudur, ovçudur, dönməz ovundan, atı çəkər cilovundan, ocaq yansa alovundan, odundan çəkib aparar. Yerə döyür. Hamısı. Ələndik ələyindən, qutarmarıq kələyindən, bu torpağı çiçəyindən, gülündən çəkib aparır, otundan çəkib aparır. Bugün, bugün yenə də onun günüdür. Bəli, benim həyatımda ilk dəfə tamaşasını qoyduğum üç nəfər var. Birincisi Rəhman Əlizadədir, kəndimizin narları yazmışdı. Birinci onun əsərini qoydum, ikinci sizin əsərdir, üçüncüsü də Fikrət Qocanın əsəri. Cavanşir müəllim, sizin də xatirələriniz çoxdur. Sizdən başlayaq, sonra Ramiz müəllimə keçərik. Buyurun. Cavanşirlə ünsiyyət eləyən adamın xatirələri çox olur. Çünki bir saniyə sakit oturan adamı da öyle. Həmişə bir oyun çıxardır hər yerdə. Cahangiri yadım ki, bir 100 ildir tanıyırım da birbirimizi. 110, 105. Elə tanıyırıq. Münasibətimiz o zamandan da bugünə qədər arasında görüşürük. Mən Cahangiri çox sevirəm. Bir də bayaqdan da Cahangirin rejissorluğundan, aktyorluğundan danışırıq. Dinləyirik danışanları. Cahangir'in atası musiqiçi olub, Mütəllim müəllim. O musiqi duyumu Cahangir'de de var. Mr. Jordan tamaşasının kişi mahnılarının bir 90%'ini öz oxuyub Cahangir. Məndə evdə, arxivdədir, duyumu da var, musiqi kulağı da, biz elə deyirik, kulağı var. Ona görə də hər tərəfli bir insandır Cahangir. Çox sevirəm mən Cahangir'i. Zarafatlarını çok seviyorum. Hele bir gün hiçbir şey eləmədi. Hele qabaqda deyilmedi. Cavanşir, çok sağ olun. Minnettarıq size.
Məsələ arasındadır ki, indi Ramiz Həsənoğlu ilə biz söhbət eləyəcəyik. Amma burada bir məsələ var da. Təbii ki, mövzu televiziya tamaşalarından gedəcək. Orada Cangir müəllimin peşəkarlığından gedəcək. Biz o televiziya tamaşalarından ibarət bir video kollaj var. Ramiz müəllim, əvvəlcə onu təqdim eləyək, bir baxaq. Bu da bizi hardasa kökləyəcək müəyyən söhbətlərə, xatirələrə. Və bayaq Ramiz müəllim gözəl dedi ki, sizin çəkdiyiniz və Cahangir müəllimin iştirak etdiyi o tamaşalar, bunlar klassikadır, bunlar möcüzədir və bunlar elə neçə-neçə nəsli tərbiyələndirəcək, böyüdəcək. Orada biz hər birində fərqli-fərqli Cahangir müəllim görürük və mükəmməl sənət görürük. Gəlin, baxaq, sonra dərhal sizlə davam edəyək. Bu bloku bir kəlmə ilə bitirmək istəyirəm ki, biz artıq yolda olan nəsilik. Mən buradan televiziyadan yeni nəslə bir insanı örnək göstərmək istəyirəm. 90-cı ildə Azərbaycanda hər şey değişib. Noruz bayramı qorxusuz şey olur. Cavanşir mənə zəng elədi. Yadında deyil. Dedi, Cahangir, o tamaşanın musiqisi Noruz gəlib. Heç yoxdur. Bir dənə oldu Noruz bayramı üçün. İcazə ver. Dedim, məndən nə istəyirsən? Ramiz sözlərin yazıb, sən musiqisini, dedi, düşüncəni, ideyanı sən vermişsən, qorxaq olmayanda sən idin, deyir. O musiqi sənindir. Dedim, qurban da Azərbaycana. Yadında da. Nə gözəl. Bu adamdan sənətkar etiketini, sənətkar mədəniyyətini öyrənmək lazımdır gənclər. Çox sağ olun. Var olun, var olun. Hər biriniz dəyərli bir sənətkarsız bizim hər birimiz üçün. Buyurun, baxaq fragmentə. Hay, hay, hay. Dünyada hər nə ki olur, olacaq. Və hər şey ki gərək olsun, elə heylə də olasıdır. Və o şey ki gərək olaydı, gərək elə də olsun və olan şey olasıdır. Olmayan şey də olmayacaq. Nə yəni, başla görək. Ay balam, sən də özünü artist hesab eləyirsən, hə? Sən 100 il qangalot deyəsən, Mazandaranskinin yanında sən heç onun dırnağı da deyilsən. Bax, ona görə heç nə anlamırsan. Oy, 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 oy. Nə qədər eşək Səfəran Pulovdan bir şey anlasa, sən də anlayarsan ki, artist tragik nə deməkdir? Mən anlamıram, mən anlamıram. Sən? Mən tragik olmadım, nə olsun? Ancaq mən başımın tükü sanı, ekidirsən başımın tükü sanı artist, artist görmüşəm. Ramiz müəllim, sizlə davam edək. Bu Ac Hərflər tamaşasıdır. Burada Ramiz müəllimin o məşhur sözləri, Allah bizim Allahdır, keçər günahımızdan, Cavanşir müəllimin o musiqisi, o aktor ansambli, o rejissor ansambli. Buyurun, bir də Cahangir müəllimdən danışın. O, valla bir naxış idi də, hamımıza gəldi, qondu. Yəni, o bir tali işi idi. Yəni ki, biz gələk birləşəydik, bu ideyə çıxıydı ortaya. Bizim... Mən dərs dediyim universitetdə rejissor kafedrasının deməli bir diplom işi olmalı, elmi işi olmalı idi. O elmi işdə gələk, pedagoglar gəlib orada rol oynayıdı, onların elmi işi olacaqdı. Tofiq İsmailov bizim deməli kursun kafedranın rəhbəriydi, o rejissorluğunu elədi radioda. Və üstündən bir il keçdi, sabah yaradıcılıq birliyi yarandı və o ideyanı biz gətirdik artıq vizual şəkildə və rejissorların iştirakı ilə. Cahangirdəki rejissor idi də. Yəni, orada hamı rejissorlar idi, aktorlar yox. Bir dənə Yaşar idi, özdə əvvəldə mən oynamalıydım onu. Yaşar 5 manatlıq gəlini oynamalıydım. Sən qeyddin mənə ki, yox, gəl Yaşarı oynadaq, çünki sizin işiniz çoxdur. Yaşar bir dənə tamaşa qoyub. Dedi, hə, yadındır. Yenə də istəndə var. Yəni, Cahangirlə bizim tanışdığımız... Heç mən belə yadıma deyim, mən elə gözümü açandan Cahangiri görürəm. Mənə elə gəlir ki, o da mənə görür. Kakoy ki, star idi. Amma Cahangirlə bizim ilk görüşümüz rejissor aktor kimi
Oradan buradan da oldu. Hmm. O malum hadiseydi ve o başka aktör çekilmeliydi orada. Allah rahmet eylesin. Siyavuş çekilmeliydi. Yaxşı da meşk edirdi, yaxşı da alınırdı ondan. Ama kismet olmadı, hastalandı. Ve biz demek olar ki tamaşanın bütün dekorasyalarını çekmiştik, yeni ile hazırlayırdık. Artık dekabrın evveliydi. Deməli, qalıb Salman Bayın evi, dekorasiya qurulub. Və birdən məlum oldu ki, Siyavuş Aslanın gecə pristupu olub, aparıblar onu xəstəxanaya. Ayda, neyiniyək? Bir aydan sonra premyeradır. Efirdir. Deməli, birdən ağlıma gəldi ki, burada kimisə, yəni, heç olmasa ona yaxın bir adam tapmalıyıq da. Və xoşbaxtlıqdan Cahangir Bakıdaydı onda. Şəkidə işləyirdi, gəlmişdi. Yeni il qabağı evdə görüşməyə falan. Vurdum əsəri, qıdan gələdim, evdə sənə gəlirəm. Vurdum əsəri qoltuğuma, gəldim, oturduq, oxudum. Dedi, yaxşıdır, Salman Bəyər onu. Hə. Amma demədim hansı rol. Dedi ki, mən nəyə oynayacağım, dedim Salman Bey. Siyavuş xəstələnib, sən onu çəkilməlisən. Nə qədər vaxtımız var, dedim, 6 gün. Ay, ay, ay. Siz bir qismətə baxın, ay. Salman Bey başa gəldi. Təsəvvür edin də, yəni. Necə gəldi? Hə. Və o, ondan sonra deməli biz Yaşıl İnəkli Adam çəkdik. Ondan sonra başqa əsərlər də oldu. Amma hər halda mənə gəldi ki, Cahangir böyüklüyü həm də ondadır ki, Cahangir təkcə bu rollarla kifayətlənmədi. Aktyorluqla kifayətlənmədi. Rejissorluğunu davam elətdirdi. Çəkildi, çəkdi. Və fəth elədi də tamaşaçıları. Bəli, bəli. Bu günə qədər də sevilir o tamaşalar. Baxın, bu tamaşalar, adını çəkdiyiniz tamaşalar, Ac Hərflər, Yaşıl İnəkli Adam, Bala, Başa Bəla 90-cı illərin əvvəllərində birinci yarısında çəkilmişdi. O dövrü hamımız yaxşı xatırlayırıq. Mən də televiziyada işləyirdim sizlə bərabər. Onda, baxın, orada insanların az gülə bildiyi bir vaxtda çəkilirdi bunlar. Bu tamaşalar insanları güldürürdü, eyni zamanda da düşündürürdü. Ac Hərflərdə bütün rejissorları çəkmişdiniz. Hamı rejissor idi, siz də qarışıq. Bu rejissorlar da öyrəniblər həmişə müdaxilə eləsinlər, çəkilməsinlər. Siz o necə çəkmişsiniz? Yəqin ki, müdaxilələr vardı və var Cahangir müəllim də orada necə aktör kimi bu, belə bir rejissor otura bilər. Mən deyəcəm sizə, bir hadisə deyəcəm. Mən orada yadımızdadırsa Mirzə Mansuru, Tofiq Tağzadə oynuyordu. Və Tofiq müəllim çox vaxt unudurdu ki, o aktördür bu hal-hazırda və başlayırdı təkliflər eləməyə falan. Aha. Bir dəfə elədi, iki dəfə, amma uyuşmur da, yəni onun görünümü mənim görünümümlə düz gəlmiş falan. Mən bir əl attım, belə bir hile işlətdim. Dedim, Tofiq müəllim, nə vaxt təzə işdim, təzə kino çəkirsən, hə, çəkirsən. Nə olar mənə orada epizod verin, hə, yox, yaxşı falan. Amma bir xahişim var sizdən. Hə, bax, siz orada mənə nə desiniz, hamısını eləyəcəm. Amma burada mən nə deyirəm, onu eləyin, xahişim. Bu cavanlara söz demək olmur da. Nə deyirsən, onu eləyəcəm. Birisi necə, o tamaşa o qədər sevgi ilə hazırlanmışdı ki, və hamı can dildən işləyirdi və hamı çalışırdı ki, ən yaxşı nə varsa gətirsin o tamaşaya. Bəzən düz də rejissor, hər halda mənə nəzər tutsaq, çox şeylə razılaşmaya bilərdi, amma mən onların könlünü söndürmürdüm. Onların dediyini göyə eləyirdim, amma öz bildiyimi eləyirdim. Bir də tamaşaçıları maraqlandıran bir sual var. Mən biraz çox suallar verirəm, çünki bunlar maraqlıdır. Orada Cahangir müəllim toyuq yiyir. O toyuğu deyirlər ki, Yaşar Nuri yedi. Amma məlum olur ki, sonradan toyuğu kim yiyibmiş? Cahangir, Cavanşir. Cavanşir müəllim. Nuş. Sizə çatmırdı, belə mi? Orada Yaşar Nuri çox bir mənimiş ama yıxıblar ama mən yemem. Derviş obrazı ki var. Derviş, orada belə də əməlli başı saqqaldı. Orada yemeği mümkün değil o fikir lazım. Onu yemeği için gələ qopardı burada saqqalı. Vaxt kalmırdı ona. Aha. Cavanşir yaxındaydı. Cavanşir bütün çekilişlerde iştirak edirdi de. Yaxındaydı ben. Bəxti onun getirirdi de o toyuğu yiyirdi. Tohum bir derisi bir gerisi.
İlham müəllimdən gəlin davam eləyə. Cangir müəllimin gözəl bir fikri var ki, səhnə ən məsum yalandır. Amma çox maraqlıdır ki, bu yalan dediyi məsələdə o qədər həqiqəti, gerçəyi doğru əks etdirir ki, sənətkar. Onun bütün qəhrəmanlarına inanırsan və onu sevirsən. Bu da bir məharətdir. Mən bir arayış verim. Məsum deyil, müqəddəs yalandır. Müqəddəs yalandır. Arayış verim. Bilirsiniz, bayaqdan da əlbəttə xatirələrdir. Amma mən konkret arayış verim. Şəxsən mənim üçün. Bəli. Cahangir dostdur, qardaşdır, rejissordur və Azərbaycanın itirdiyi ən böyük peşəkarlardan biridir. Çünki, bilirsiniz, gəlin açıq danışaq da. İndi bizim teatr aləmində olub müəllimlərimiz olub, Allah onları beşdiyi eləsin. Tofi müəllimdir, Ədil müəllimdir, Mehdi müəllimdir. Ondan sonra kim qalıb? Yoxdur. Hələ bilinmir bundan sonra olacaq, olmayacaq. Amma biz öz dostumuzu, qardaşımızı, bəli, indi işi avanda olsun, indi Türkiyədə müəyyən çox işlər görür. Amma burada, bu dəqiqə bizim teatrlar, demək olar ki, əksəriyyəti, demək olar ki, resursuzdur. Mən bunu səmimizsə deyirəm. Yəni, peşəkar resursuzdur. O ki, qaldı yaradcılıq mənasında, indi onun bir quruluşunda Sevgilimin anası idi də. Sevgilimin anasında mən oynadım. Ondan sonra Ramiz müəllimin tamaşası vardı, bəylik dərsi. Orada tərəf müqabili oldu. Yəni, bu insan peşəkardır. Yəni, ona görə mənim üçün gənclik vaxtından əlbəttə o məndən bir-iki bayram kiçik idi, yaşda kiçik idi. Amma sonra Nəsibə xanımla mənim böyük, bayaq da dediniz, böyük xatirələrim var ki, bu ailə necə müqəddəs ailədir? Və o xanım necə təkrarsız bir xanım idi, necə deyərlər. Və Mütəllim müəllimdir, dediniz, bayaqları söhbət düşdü, sizdir, musiqiçidir. Mən musiqiçi deyir, deyil, Mütəllim müəllim. Mən o Qaynana filminin çəkilişində, deməli, hər gün gətirirdi Nəsibə xanımı. Və özü də Volqası var, o Volqa idi də, Volqa ilə də aparırdı. Mən ona birisi necə baxıram. İndi, məsələn, var ya, bəzi insanları yanında can güdənlər gəzdirirlər. O canlı can güdən idi, o kişiyə belə. O dərəcədə qoruyurdu. Yəni, bilirsiniz, sənət adamını istəyir, nətərlə, xanımı bu sənətdə olsun istəyir, əri onu geri evdə qorusunlar. Qorumasalar mümkündür. Elə bu gündə mən istəyirdim ki, elə Cangirin bu cür oturmağını, o qorunub bu cür oturub, ya burada. Evdə onu qoruyublar. Elədir, ona görə bilirsiniz. Qoruyan bir qorun. O qızıdır, yox, evdəki mən həyat yoldaşından danışıram. Yəni, bilirsiniz, bu insanlar çox tərbiyəli, dünya görmüş, yüksək səviyyəli insanlardır. Və mən sevinirəm ki, Azərbaycan teatr sənətində, Azərbaycan kino sənətində bax, bu səviyyəli, yüksək səviyyəli, tərbiyəli insanlardır. Mən bunu düşünürəm. Bəli, Nəsibə xanım Azərbaycan qadının, Azərbaycan qadının şərəfini səhnədə göstərən elə bir ki, bir qadın simvolu idi. Təbii ki. O, məsələn, həyatda da indi bilir anası ilə əlaqədər Allah beyişdi eləsin. Hə, nə hoqqalar, nə cür onun həyatda nə qədər yumuru vardır. Çox zərəm. O film vaxtı bir gün gəldilər ki, indi Seyidzadə qəddar olmadı, rejissorlar qəddar olmalıdır qanuna. Başqa cür mümkün deyil. Hə, olsun da olmalıdır, rejissordur. Hə, nəsə bilmədim, nə oldu, Seyidzadə təxirə saldı çəkilişi. Və onda operator nəsə orada səhv eləmişdi. Mən də gec gəlmişəm, gün orta gəlmişəm, indi çünki məndən qabaq bir başqa bir obyekt çəkilir. Nəsibə xanım gəldi, dedim, necə oldu, niyə bəs bu, nətər deyərlər, təxirə saldılar. O dedi ki, nə biləm, o səliqəsizdir, operator nəsə, ikinci operator, səliqəsizdir, öz tənbəldir, filan bir şey. Mən döndüm birdən Nəsibə xanım, bu düz deyirlər ki, bu operator belədir. Nəsibə xanım bir kəlmə söz dedi, çox! Bu çox sözündə bunun biografiyasını yazdı, bu belə lazım oluyor insan deyil. Bu həyatı yumurdu. Mən bilirəm anam onu nə tonlamayı ilə deyil. Demək, indi illər keçib üstündən, hamını Allah rəhmət eləsin. Bədii Sovetdə filmə çəkilən, problara gedən, deneyim şeylərinə girən, kastingə girən iki nəfər adam vardır. Mən ilə Ramiz Əzizbeyli. Demək, Ramiz Əzizbeyli mən baxdım, çox gözəl oynamışdı. Amma şeydə mən keçdim. Hər şey bitəndən sonra
Deyiblər, bu cavan oğlan kimdir? Rejissor qalxırdı ki, Nəsbə xanımın oğludur. Hamı başlayıblar anamı təbrik eləməyə ki, sən nə qəşəng oğlan. Üstündən bir ay keçdi, iki ay keçdi. Kinostudiyanın direktoru Cəmil müəllim Nəsbə xanımı telefon açdı ki, Nəsbə xanım, məni də çox sıxışdırıblar İçişlər Nazirliyindən. Mən çox xahiş edirəm də. Mən Cahangirə başqa filmdə baş rolu verərəm. Ona görə də mən o filmə çəkilmədim. Bir dəfə də indi Cahangir buradadır. Allah yenə dedilərim, beşli olsun. Məkanı nurdan dolsun Nəsbə xanımın. Nolxandan qeydirik. Nolxandan orada dedin, çəkiliş qutarıb gəldi. İndi yolda da o vaxt qabiliyyət var idi. Orada məsələn, hamı öz maşını ilə gedmirdi. Avtobusa binirdi, sonra gedirdi. Orada qutardı işimi. Yəni, ya kinostudiyanın özünə gəlsən, yəni maşından çıxıb gedirsən. İndi hamı da indi təzə bir şam yeməyinə az qalıb da. İndi Nəsbə xanım da qısımqasını getirdi. Bir çeynlik var idi. Hə? Ay ilham, bu sənin, ay bu inarı sənin, bu sən hərəmizə. Ay Fuad, bu sənin. İndi biz də indi nəyini yavaş-yavaş yürüyük. Mən də Fuadın da xəsiyyətini bilirəm ki, o indi elədi ki, o piçeyindəki özü paçqanı açmasa yemeyecek. Bunun xəsiyyəti mən bilirəm də. Bu da tutub belə əlində. Nəsbə xanım da gülür, danışır. İndi düşdü ki, nostu dedə, mütəllim müəllim gəlib. Nəsbə xanım ki, gedəndə, birdən Nəsbə xanım düşəndə qədər, Fuad, piçeyindik əlində bəy saxla, ya, qaçacaq indi əlindən. Bayaqdan fikrim bundadır. Yəni bu peşəkarlıq, bu məktəb, buna görə bugün Cahangir burada yerləşir. Bax, qanından gəlir. Yenə öz sözünü deyir. Samir Cəfərov Cahangir müəllimin tələbələrindən olub. Musiqili komediya teatrı fakültəsində oxuyub və Cahangir müəllim ona dərs deyib. Biz sizin ifanızı eşidəcəyik, amma bir balaca xatirələrinizi söyləyin, sonra keçək mahnıya. Mən minnətdaram, bu gün məni belə bir daha insanlarla bir yerdə verilişə dəvələmişsiniz, həm də ustadım. 92-ci ildə ilk dəfə uşaq operası yazıldı. Oktay Rəcəbov yazdı, Xeyir və Şər. Orada mən başrolda oynadım. Və unudulmaz bəstəkarımız, onda Bəstəkarlar İttifaqının katibi idi, sədri Tofiq Quliyev. O qəbul elədi bu tamaşanı. Mən də oxudum, oxudum və o dedi, gözəl tamaşadır. Amma deyə, bu oxuyanın səsi var, aktyorluğu yoxdur. Mən də onda hazırlaşırdım akademiya, musiqi konservatoriya qəbul olmağa. Məsləhət olundu ki, bu incəsənətə getsə, sonra gedər konservatoriya. Və belə oldu ki, əlmə şans düşdü və 93-cü ildə qəbul oldum və çox sevdiyim bir aktyor, sənətinə, şəxsiyyətinə böyük hürmət elədiyim Cahangir müəllimin sinifinə düşdüm 93-cü ildə. Və o vaxtda mən indi bəzi səhnələr var ki, mən indi opera balet teatrının səhnəsində Çoroğlu oynayıram, Balaş Ulçevil operasını oynayıram, İtalyan operaları. İndi düşünürəm ki, çox düzgün bir yol tutdum ki, çünki bu opera səhnəsi elədir ki, aktyor və musiqinin vəhdətindən əmələ gəlir. Onun üzrə də mən maestro minnətdaram sizə. O, çox sağ olun, minnətdaram. Buyurun sizə işləyin. Bir aşiqa esan çünki gözəlin bu səsidir aşiqa esan sordum ki könül hardadır aldın bu cavabı hiç rahmeyle dedim sen.
gelmesin ey mehtaba. Senler nice reftar eylesin ey mehtaba. Çok sağ olun. Bravo. Çok sağ olun Samir Meryem. Bravo. Çok güzel, çok teşekkür ederim. Çok sağ olun. Zemfira Hanım'la devam edelim. Tabii devam edemeliyik. Zemfira Hanım, Şəki Tiyatrında en güzel illeriniz geçip sizin ve orada da Cihangir Meryem'in adı olup, imzası olup. Cihangir Meryem'in bir sözü yadımdan çıxmır. Mənə deyirdi ki, sən danışmaqdan çox orada da maraqlısan səhnədə. Və deyirdim ki, aktor ilə səhnədə maraqlı olsa daha yaxşıdır. O səsimin tutulan vaxtında mən icazə verin sizin haqqınızda bir iki kəlmə danışım. Bayaq dediniz ki, öz istəyimlə getmişəm Şəkiyə ilə mən də öz istəyimlə getmişəm. Şəkidə hər şey təmiz olur. Bəli. O səbəblərim var. O səbəblərdən biri də odur ki, biz üçüncü kursdaydıq. Rəhmətli Vaqif Abbası bizimlə kurs tamaşası hazırladı, ingilis əsəri. Və Şəki haqqında, o teatr haqqında çox gözəl fikirlər söylədi və biz ora getdik. Mən, Ayşad, rəhmətli Ələkbərəm, bir də bir Rəhil adında xanım, bizim aktrisamız. Getdik və hər iki tamaşalara baxırdıq. Getdik tamaşalara baxırdıq. Deyirdi, bu nədir belə? Bu necə olur? Necə aktorlar var? Necə tamaşalar var? Necə rejissor həlli var? Və Cihangir müəllimi də orada mən gördüm ilk dəfə canlı. Bilirdim ki, Nəsibə xanımın oğludur. Bilirdim ki, gözəl filmlərdə çəkilib tamaşalarda. Yəni ki, ancaq ekrandan görmüşdüm. Canlı birinci dəfədir gördüm. Hüseyin Ağa Atakişiyevin quruluşunda Bertolt Brecht'in Arturo Uy'nin kariyerası. O tamaşa ümumiyyətlə beynəlxalq arenalarda, yəni ki sözü danışılan tamaşalardan biriydi. Hamı bu tamaşa festivalində birinci, yer tutmuşdu. 240 teatrın içərisində. Və o tamaşaya baxdım. Yarım saatdan sonra gördüm ki, səhnəyə İbrahim, onları görürdüm. Dedim, bunlar neynirlər? Bu musiqi, hərəkət, rəqs. Bu necə ola bilər ki, bu aktor bunu bacarır və Şəki kimi yerdə? Yəni, əyalət də demirəm, amma ki, yəni ki, bizim o düşüncə, elə idi də. Sonra gördüm səhnə, böyük bir adam çıxdı sözün əsl mənasında. Çox böyük bir adam çıxdı və o sənəti böyüdü gözümün qarşısında. Aktor oynayırdı orada. Və biraz da sərxoş bir halımız var idi. Əyyaş bir aktor idi. Əyyaş aktoru oynuyordu. Və baxdım və ölümə gedən anını gördüm mən. Aktor gülə-gülə getdi. İnsan gülə-gülə getdi. Dərk etmiş ölümü qədər bu dərəcədə. Yəni ki, onu mənə çatdırdı, tamaşaçıya çatdırdı Cihangir müəllim. Buna görə valla sizin minnətdarım. Çox sağ olun ki, varsınız. Sonra... Cihangir müəllimlə tamaşalar işlədik. Mən aktrisa kimi o rejissor Toy komediyasında Sabit Rəhmanın. O gözəl auralı, təmiz, saf insanlar, obrazlar var idi orada yadınızdadır. Başqa türlü onu qoymaq olmaz. Qoymaq olmaz, bəli. Orada musiqilərdən istifadə eləmişdi. Kənd müəllimi, həkim qız. Sonra 3 il tamam oldu, mən qayıtdım Bakıya. Sonra musiqili komediya teatrında işlədim. Və çox bəxtəvərəm, xoşbəxtəm ki, orada Nəsibə xanımla bərabər çalışdım. Nə yaxşı ki, mən onunla bərabər çalışdım. Və sonradan Cihangir müəllim musiqili komediya teatrına gələndə Vaqif Səmədoğlunun Lotereya əsərini. Əmanət. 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 Hə. O əmanət. Tamaşanı, bəli, adı əmanət idi, amma lotereyadan gedirdi söhbət. Lotereyadan gedirdi, tamaşanın adı itmiş, əmanət oldu sonra. İtmiş lotereyadan. Yəni, itmiş qaynana lotereyanı itirir və gəlin, qız, hamısı düşür canı, bəs hanı lotereyadan? O lotereyada tutulur. Burada tamam başqa bir obrazdır, başqa bir daha həlim, daha təklənmiş. Hə, sonra da qismət olmadı bizə işləmək. Mənim bütün aktyor yoldaşlarım,
səhnədə, Ramiz də bilir mənə rejissor kimişdir, məni səhnədə güldürmək mümkündür. Yoxdur, mümkündür. Nə olur olsun, mən ciddiyəm, çıxaram, girərəm kulisə, yıxılıb ürəyim gedər gülməkdən. Amma səhnədə gülmərəm. Mənim belə bir xəsiyyətim var. Məni səhnədə güldürən tək insan budur. Heç o sizə bilmir. İndi özü təcrübədir. Zemfiranın istedadının mən hər zaman vurğunu olmuşam. Çünki Zemfira hər şeyə çox doğal bir nöqtə vuruşla münasibət göstərir səhnədə. Təvəkkür xəstələnmişdi. Bəxt üzüyündə şeyin yerinə çıxdı. Hələ polisə oynuyordu Təvəkkür. Hələ film çəkilməmişdi. Mən orada dedim ki, nə var orada sözlərini də bilirəm, çıxaram. Tamaşanı qutardım. İndi istər-istəməz özümə münasib oynayırsan da. Yaxınlaşdım. Zemfir... Mən də Sedanı oynayırdım. Hə, sən də Sedanı oynayırdın. Orada yaxınlaşdım. Sedanla elə bir münasibət olmamadı. Biz orada improvizasiya edim. Yaxınlaşdım. Yəni, patxod elədim də, mən bir qadın ki, bunun patxod elədim səhnədə. Hamısı improvizasiyadır. Döndü mənə baxdı, riskuyuş nəçəlnik, məni saxlamaq olar. Yadımda deyək. Bir dənə söyledi, riskuyuş nəçəlnik, qutardı, getdi özündə. Çox sağ ol. Çox gözəl və nə xoş ki, Zemfira xanım Qısa Tamaşalar Festivalında Şuşa ilinə həsr olunmuş ən yaxşı aktrisa nominasiyasında. Siz də Müsiflər heyətində idiniz. Bir də bir şey söyləyim. Siz də mükafatı təqdim elədiniz. Hə, mükafatı təqdim olundu da, amma 9-cu Art Ordo Qırğız Türk Dünyası Tamaşalarının festivalına Azərbaycandan Zemfiranın tamaşası gəlmişdi. Orada da uluslararası, beynəlxalq səviyyədə Zemfira ən gözəl aktrisa, ən güclü aktrisa şeyini də aldı orada da. Eyni zamanda Qırğızistanda da aldı. Çox gözəl. Belə rejissorun belə aktrisası olmalıdır. Və Cahangir müəllim, filmlərdən danışdınız siz. Cahangir müəllim teatrla yanaşı bir çox filmlərdə də çəkilib. Çox məşhur filmlərdir. Onlardan bir fragmentlərə baxaq. Bəndi qaldırmışsınız, mənim yüzü qoymuşsunuz işləməyə. Bax, sizin dəftərləri yoxlayır, ha. Ol mənə dilbəri gedərəm davaya. Çağır deyirlər gedərəm davaya. Ol mənə dilbəri gedərəm davaya. Çağır deyirlər gedərəm davaya. Ol mənə dilbəri gedərəm davaya. Bilsə səhnəyə görə çatdırmışam, May Mustafa müəllim. Sənlə bir dənə xahişim var. Buyurun. Siz yəqin çox qapalı çarşıdə olacaqsınız da. Nə bilim. Bax, bu sənə 100 dollar. Oradan bizim balacaya bir dənə o kojunlu kurtka, 46 razmir. Amma səndən çox xahiş edirəm ki, cibləri, zamoku, dərdimiri biraz bol olsun. Əşi, qorxub eləmə. İndi nə qədər deyilsən, dollar aparmağa icazə verirlər. Arxayın ol, ha? Yaxşı. Josef. Fıssız. Jose. Sedi xanım. Sedi xanım. İnanın ki, mən. İnanıram. Sizin üçün nə desəz? Siyadəçka, sladqaya mayadı? Də. Məsibə xanım, nəhayət vaxt vədə gəlib yetişdi sizə, hamını diqqətlə dinlədiniz. Amma biz çox istəyirik ki, siz bizə ata Cahangir Novruzov haqqında danışasınız. Təbii ki, indi sənətkar kimi də sizin öz fikirləriniz ola bilər. Bir də hər zaman sizə baxanda mən böyük bir sual tutur ki, nə əcəb sənət, sizin özünüzün canında da bu sənət sevdası, yanğısı var. Nə əcəb siz səhnədə olmadınız, yaxud qeyri bir
səhnəylə bağlı bir işdə? Birincisi, çox təşəkkür edirəm ki, məni də bu verilişə dəvət eləmişsiniz. Mən dünyanın ən xoşbaxt insanlarından biriyəm ki, belə bir ailənin nümayəndəsiyəm. Elə bir kişinin nəticəsi, elə bir xanımın nəvəsi və belə bir insanın qızıyam. Bu ailənin nümayəndəsi olmaq çox böyük bir, çiynimdə böyük bir məsuliyyətdir və şərəfdir sözsüz, amma böyük bir məsuliyyətdir. Mən uşaqlıqdan teatrda böyümüşəm, necə Cəngir müəllim, mən deyilə teatrın belə deyə, kulislər arxası. Mənim ilk səhnəyə çıxışım Nəsibə xanımın oynadığı tamaşalardan sonra ona çıxıb səhnədə gül təqdim eləyirdim və onunla bir yerdə baş əyirdim. İlk mənim səhnəyə çıxışım elə olub və ömrü boyu da aktrisa olmaq arzusunda olmuşam. Həm də balaca Nəsibə deyir də sizə? İndinin özündə də balaca olmasam da artıq. Amma bir iki il ərzində də Gənc Tamaşaçılar Teatrında aktrisa kimi işləmişəm. Amma həyat elə gətirdi ki, Nəsibə xanım xəstələndi, Cəngir müəllim Azərbaycandan getdi, mən ailə qurdum və başa düşdüm ki, Nəsibə xanımın yanında olmam daha önəmlidir. Və əfsuslar olsun ki, papa kimi yanımda rejissorum, müəllimim olmadı. Mən bunu dəfələrlə özünə də demişəm, mən çox qısqanıram ki, bu günləri Cəngir müəllimin tamaşalarını Türkiyədə bizim qardaşlarımız olsa da, amma Türkiyənin tamaşaçısına qismət olur. Azərbaycanda onu sənətini teatr aktyor kimi biz görürük. Amma onun rejissorluğunu burada indiki gənclər bilmir. Mən buna çox-çox təəssüf edirəm və çox heyfsilənirəm. Doğrudan da oradakı tələbələrini qısqanıram. Çünki onların üstündə onlara həm atalıq eləyir, həm müəllimlik eləyir. Bunu mən çox istərdim ki, hər axşam evə gələndə onun kəlamlarını, onun zərafatlarını mənim balalarım, evlatlarım görsün. Həmçinin bunu mən tək öz adımdan yox, öz bacımın adından da söyləyirəm. Nəzrin xanımın adından, çünki o da başqa bir ölkədə yaşayır, o da Rusiyada yaşayır, Moskvada yaşayır. Onun da uşaqları, papanın o, belə deyək, xoş gülər üzünü, onun sözlərini başqalarına qismət olur. Biz ancaq WhatsApp vasitəsilə onu hər axşam görə bilirik. Buna görə mən çox heyfsilənirəm və bunu da qeyd eləmək istəyərdim ki, mənim səhnədən getməyimin səbəbi o idi ki, necür Cəngir müəllim bu günləri özünü doğruldu və hamısı deyir ki, halal olsun o cür babanın, o cür ananın belə bir evlad davamçısı. Mən başa düşdüm ki, əyəm burada Cəngir müəllim kimi mənim üstümdə dayanan rejissor olmasa, mən o sözü eşitməyəcəyəm və başa düşdüm ki, deyəcəklər, heyif. Mən belə başa düşdüm ki, mən getməliyəm və başqa bir yerdə özümü doğrultmalıyam. Qismət olsa, bərkəm evladlarımızda bunu biz görə bilərik. Yəni, Nəsibənin həyatı, qədəri mənim qədərimin təkrarıdır. Çünki Nəsibə xanım kimi bir dəyəri gözləmsiz bıraxmaq olmazdı. Mən gedərkən çox gənc idi. Gedərkən dedim, sənin üstə ağır yük qoyuram, qızım. Gedirəm, çünki orada mən göndərdiklərimlə burada sənin ayağıda saxlayacaqsan. 10 il yaşada bildi ikimiz onu. 10 ildən sonra Allah'a şükür. Və bugün bir ata kimi anamın qorunmasında, anama xidmətində mən evladıma hər kəsin önündə 10 milyonluq Azərbaycanın qarşısında sənə təşəkkür edirəm. Ülkə bizim ən qardaşdan da artıq. Amma nədir? Cəngir kimi bir sənətkarın, bir peşəkarın Azərbaycanda olmamağı çox böyük bədxərclikdir. Bu boyda bədxərclik elə bir olması həqiqətən bir mənalı şəkildə mən elə bilərəm. Bir mənalı şəkildə, yəni bu bizim bugünkü görüşümüzün bu sözü səslənməlidir. Nə formadasa,
Vətənə qaytarmaq lazımdır. Baxın, əli qolu bağlı da olsun. Nə formada, nə formada. Biz əlbəttə ki, çox heyslənirik bu hala. İndi biz bir görüntü təqdim eləyəcəyik. Siz deyirsiniz ki, o tamaşalarına Türk tamaşaları, yəni Türk tamaşaçıları əsasən baxır. Sizin uşaqlarla, tələbələrlə iş prinsipiniz də maraqlıdır. Və yeganə rejissorsuz ki, fırlanan səhnə üzərində, Cahangir müəllim, tamaşa qurmuşsuz, hansı ki, bütün tamaşa fırlanan səhnədə gedir. Onun bir fragmenti var bizdə. O meşgı, haradan tapışsınız? Şeydən tapışsınız, Facebook'dan tapışsınız. Tapıb əməkdaşlarımız onu. Əsas odur ki, əldə eləyiblər. Bu tərəfdən, seyircidən konuş. Şimdi dön ona. Şimdi yüzüne dön. Yüzüne dön. Heh. Kavga yap. Universitetinin professorusuz. Haqqınızda kitab yazılıb orada. Adana'ya güc verənlər layihəsi çərçivəsində. İki dil, bir harmoni adında bir film çəkilib haqqınızda. Yəni, əməyiniz, əməyə verdiyiniz haqqınız ödənilib orada. Amma yenə də vətən üçün darıxırsınız. Vətənin də sizə ehtiyacı var amma. 28 il mənim ürəyim Azərbaycanla döyünüb orada, hələ də döyünür. Nə eləmişəmsə, Azərbaycan üçün eləmişəm. İndiyə qədər oradakı gənclərə, insanlara nə yaxşılıq eləmişəmsə, Azərbaycan üçün eləmişəm. Hamının halal xoşu olsun. Elə Azərbaycan sənətini də orada siz təbliğ eləyirsiniz. Tamaşalarda mən baxdım, bizim tamaşaları orada qoyursunuz. Qoymuşam. Səhnələşdirirsiniz. Mən ümumiyyətlə sadəcə Azərbaycan əsərləri deyil, bütün Türk dünyasının əsərlərini. Bilirsiniz, Türkiyəyə getdiyim zaman, o 90-cı illərin başında, 95-in aralıq ayında getdim mən ora. Siz elə bilirsiniz, bizi tanıyırlar, tanımırlar. Noruz bayramını keçirilməsində oranın rektoru burada işləmişdi. Dərs demişdi. Ona görə də Kayseri Erciyes Universitetində mənə öncə dəvət elədilər. Başınızı da aradıram. Teatr bölümünün açılmasını mənə tapşırdılar. Orada Zaur var idi kinostudiyada. O kino şeyini ona verdilər. Rəhim müəllim, Məmmədov var. Zaur Məhərrəm o. Zaur Məhərrəm o. Oradan sonra Əskişəhərə getdi. Rəhim müəllim hələ də maşallah 95 yaşı olacaq. 2 il bundan qabaq əməkli olub. Dərs deyirdi, o da rəsim bölümünü açıb, rəhmətli Qorxmaz Sücəddinov böyük heykəl tanışmı, heykəl bölümünü açdı. Rəhmətə getdi, Allah rəhmət eləsin. Ondan sonra Nazim Mirişli musiqi bölümü üçün, mən teatr bölümü üçün dəvət olundum orada. Hə, teatr bölümü açılmadı, o başqa məsələdir. Kağızın üstündə oldu, biraz dini məsələdə filan da, o universitet üçün zəngin insanlar, dinə biraz həssas insanlar üçün. Pul xərc deyirdilər. Yəni, bir səbəblərdən açılmadı. Orada şey söylədi mənə ki, rektor Məhməd Şahin bəy, Cahangir hocam, mən deyir, Nevruz bayramını gördüm, deyir, Bakıda nasıl yapılır. Bizi də, siz bilirsiniz, dedi, Şəkidə Nevruz bayramını şəhərin içində eləyirdim. Mən 3 dəfə, 4 dəfə bayram eləmişəm. Sonu da Karmansarada bitirdi. Mənim üçün o meydan rejissurası bir rahat bir şeydi, mənim eləyə biləcəyim bir şeydi. Dedim, eləyərəm. Mənim də xəbərim yox ki, Türkiyədə Nevruz bayramından xəbər yoxdur. Bölünüb ki, bu PKK-nın, Kürtlərin bayramıdır, Türklərin bayramı belə bir 95-ci il, aləm qarışıb bir-birinə, bizə qəribə gəlir. Ya nə Kürt, nə Türk, nə əlaqəsi var? Hamımız bir milləti, bir yerdə yaşayırıq insan kimi. Dedim, eləyərəm, bütün universitetin sahəsini bayrama çevirdim. Bir yerdə xoruz döyüşdürülür, o yerdə güdəşirlər mənim, keçər ki, olsa bizim Azərbaycanlı uşaqları vardı, onları götürdüm, Özbəkistandan vardı. Yəni, bütün Türkü Cumhuriyyətlərdən uşaqlar vardı. Sağ olsunlar, onlar Noruz bayramını onlara anlatmaq lazım deyildi.
hamısı bitirdi, üniversitenin bir meydanı vardı arkada. Orada ocak kalanırdı, ocağın üstüne atlanırdık ve Özbekistan, Kırgızistan, Kazakistan, Azerbaycan, bir de Türkmenistan. 5 tane kazan açıldı, 5 tane memleketin aşı pişti. Böyle kazanla verildi, cemaat toplanıp orada Novruz aşı verilecek. Arkada o ateş yakılan, tongal yanılan yerde bir arada süpürüşme oldu orada uzakta. Ne olur da gençler olan yerde bayramda. Ben bir şey dedim ki baktım ne oldu? Hop tut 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 yığıştırdılar. Sivil polis orada çoktu. Yani forma giymeyip ama cemaatin içinde. Seher toplanmışız, gelmişiz, yorgun da olmak hoştu. Güzel bir çeşti bayram. Ben de bilmirəm de bunlar sivil polisti. Hocam nasılsınız? Dedim iyi. Nasıl dedim, hoşunuza gitti mi? Çok muhteşem idi. Biri qayıtdı mənə ki, anan namaz üstündeydi. Dedim, xeyr ola. Valla bu PKK'lı çopollardır, seni vurmak istiyorlar. Ne var, ben Noruz bayramı geçirmişim orada. Seni de tapancanı elinden aldım. Ben orada ölseydim de vətən için ölürdüm. Valla. Allah korusun. Tamaşaçılarımıza da bunu söyleyeyim. Cihangir müəllim, sizin tələbələrinizdən biri bizim sevimli sənətkarımız, Respublikamızın xalq artisti Brilliant Dadaşovadır. Və Brilliant xanım çox arzu etdi bugün iştirak etsin verilişimizdə. Amma səfərdə olduğundan bu mümkün olmadı. Amma yenə də ürəyində qalmasın deyə dedi, bir video müraciətlə mən verilişə qatılacağım mütləq. Və biz indi tamaşaçılarımıza və Cihangir müəllimə Brilliant xanımın ürək sözlərini, ürək döyüntülərini video vasitəsilə təqdim edirik sənətkarımıza sevgimizi bildirərək. Bakıda olmadığıma görə proqrama qatıla bilmədim. Amma mən Cihangir müəllim haqqında öz ürək sözlərini demək istəyirəm. Cihangir müəllim böyük ustadımızdır. Biziz fəxrimizdir, professordur. Böyük ustad Əsbi Zeynalovanın bizə yadigarıdır. Cihangir müəllim hələ mənim üzümü görmədən səsimi tələb edirdi. Baş rejissor işləyirdi. Şəki teatrında da Cavanşir Quliyeva deyirdi ki, mənə yollayan, Şəki teatrına yollayan, tamaşalara yollanan mahnıları Brilliant Dadaşova ifa eləsin. Üzümü görmədən, bax, o mənim üçün belə yaşıl ışıq yandırmışdı. Mən hələ o vaxtı televiziyaya çatmıyordum. Ondan sonra 85-ci ildə televiziyaya çıxdım, həm də insan daxil oldum və İncəsənət Universitetində Cihangir müəllim mənim müəllimim olub. Ondan çox gözəl səhnə hərəkətləri öyrənmişik, səhnə davranışı öyrənmişik. O, böyük ustaddır, bir də dəkərlənəm istəyirəm. Gözəl rejissordur, gözəl aktordur. Ondan öyrənəcəyimiz hələ çox şeylər var. Ona çox gözəl səsi var, bilmirəm. Tamaşaçılarımız eski bir səsini, eski bir bilmirəm. Mən fikirləşəm ki, o opera müəllisi olsaydı, bizi dünyada çox gözəl, çox yüksək səviyyədə tanıda bilərdi. Əlbəttə ki, bizim adımızı çox yüksək səviyyədə təmsil edir, amma qardaş Türkiyədə yaşayırız, amma yenə də bizim ona ehtiyacımız var. Çox istəyərdim ki, o Bakıya qayıtsın. Cihangir müəllim fəxr edirəm. Yaxşı ki, varsınız. Cihangir müəllim, bir məsələ də var. Bildiyim qədər sizin ömür gün yoldaşınız teatr tənqidçisidir. Bəli. Qızlardan da biri teatr tənqidçisidir, biri də kino tənqidçisi. Bəli, bəli. Bu qədər tənqidçinin içində sizin baş çıxartmağınız... Məni şey bəstiyan olardı da. O tənqidlər yoxsa? Hə, o tənqidlər. Bütün mənim o ayıb tərəflərimiz şey deyirlər, danlayırlar, məni çıxıb oynayıram. Həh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 ə
Göründü Cangir'in ne boyda kalkanı var ki? Bu kadar özünü de. Bu kadar tengiri diyor bu resmi. Cangir müəllim deyir ki, teatr məbəddir. Və biz də aktorlar da o məbədin kahinləridir. Və o prinsipə sadiq qalan insanlardır buralar hamısı. Və Cavanşir müəllim, sizi verişin əvvəlində eşitdik. Xatirələrinizin davamını eşitmək istəyərdik. Cangir'lə biz bir sıra tamaşalar işləmişik. Şəkidə də. Lonin'in yadında. Hə, Adana'da da. Misya Jordan tamaşasını Cangir Adana'da da qoydu. 200 illiyində. 200 illiyində Müzəfə tərəfində. Orada da işlədik. Yenidən musiqiləri ifa olundu. Bu Şəkidəki Misya Jordan'ın çalışma zamanında siz deyə bilərsiniz ki, necə bəs ünsiyyət eləyirdiniz o Şəkidə, sən Bakıda. Telefonla. Telefonla mənə deyirdi ki, bu şeiri Ramiz Rövşən də mahnıların şeirlərinə hazırlamışdı. Bu şeiri bu xarakterdə yazarsan, bu şeiri bu xarakterdə olsun. Biz bir-birimizi çox gözəl başa düşürük. Sonra orada Müsyo Jordanın bir mahnısı vardı. Dedi mənə o xarakterini, o qədər ağlıma batmadı. Dedim, Cangir, bu adam necə adamdır, sən onu necə səhnədə hazırlayacaqsın? Mənə Bakılı ləhcəsində dedi, importnum aygülü. İndi bizim aramızda, bizim çeximizdə, belə deyək də, bu işdə, tamaşada, filmdə, belə terminlər çox olur. Çünki bir 30 dənə, 40 dənə cümləni bu 2 dənə kəlmə əvəz eləyir. Xarakteri, o aktyorun, o obrazı artıq açıq mənə aydın olur ki, necə olacaq səhnədə. Ona uyğun da musiqilər. Yəni, Cahangirin repertuarı çox genişdir, belə sözlər çoxdur. Yenə də baxın, Cahangir müəllim, Ramiz müəllim, Cavanşir müəllim və siz o dörtlük yenidən bir layihə hazırlayıb tamaşaçıları sevindirsən, nə olar? İnşallah əcdahalar illidir. Aha. Yenə də. Yaşıl baş, yaşıl eynəkli. Bilmək olmaq gələn ilə başlayacaq. İndi görək eynəyin rəngi nə olacaq bu dəfə? Söhbətdir, mən Ramizlə söhbət eləmişdim ki, məni Ramiz bəylə görüşdür. Dedi ki, mən onun telefonu, mən sizə zəng elədim, Ramiz bəylə. Amma WhatsApp-ımız yoxdur. Dedi, mən gedirəm, bugün belə bir şeydir, mən efirdə deyirəm bunu. Ramiz müəllim, söhbət edeyim, mənim üçün bir mono tamaşa yazın. Telestudiyada söz vermişəm, oynayayım, Ramiz də qoysun. Ramiz, bu boyda cəmaatın içində... İnşallah bütün arzularınız kin olsun təki. Cangir müəllim demiş ki, irəli keçmişə. Təki, sizin çünki o istəklərinizin gerçək olmağı mədəniyyətimiz, incəsənətimizin ayaqda olmağı deməkdir. Bitiririk artıq görüşümüzü. Ramiz müəllim, sizlə başlayacaq. Hamı yekun fikirlərini zəhmət olmasa bildirsin. Və bugün belə bir şair bizim studiyamızdadırsa, ondan şeir eşitməməyimiz də böyük bir qəbahət olar. Sən də dur, burada dayan, burada dur. Evin var, eşiyin var. Paris'də ne işin var? Yadında deyil. Orada dava dalaşdı, burada dolmadı, açdı. Yadında deyil. Hər nə isən buradadır. Hər nə isən buradadır, hər nə isən buradadır. Ye, ne kadar işim var, Paris'te ne işim var? O tamaşanın filan. Dediz, ama dediz. Buyurun, yekun bir eşidək sizin fikirlərinizi. Deməli... Sən bizim tamaşadan sonra mən o biri Cahangirlə, Mehdiyevlə, biz deməli Hacı Qarana dəyədik axı. Mən Oxan Yüzbaşının orada Nasrənlikə, sözü var axı Nasrənlikə, müsəlmandır. Və hələ sizə deyirəm ki, 80-ci illərdə idi, başlamış çıxışın. Deyir ki, düşmənimiz kimdir, kim? Müsəlmandır, müsəlman. 100 ildir, 1000 ildir ki, müsəlmandır, müsəlman. Adını nə desəndir? Əli, Vəli, Həsəndir, Doğrudir, Başkəsəndir, Müsürmandır, Müsürman. Ondan gəlir hər bəla, odur gedən hər yola, əz başını tapdala, Müsəlmandır, Müsəlman. Dinən kimi vur qapaz, neyləsən də azdır, az.
türmüyə sal, qəbrə bas. Müsəlmandır, müsəlman. O bax, bu o erməni o həmin xislət idi. O xisləti cavabı verildi və mən bir dəfə demişdim, bir də demək istəyirəm bunu. Cangi Soğuryanın sözləri dedi. Bu müharibədə bizim göstərdiyimiz, mən işlətdim bu ifadəni. Hələ belə namuslu müharibə aparan heç bir ölkə olmamışdı. Tarixdə? Yəni, tarixdə olmuyor belə, mən sizə deyirəm. Yəni ki, hər bir mənalı deyirəm sizə. Yəni bu mənada, şövbət indi fədakarlıqdan, peşkarlıq öz yerində, amma bu cür müharibə olmamışdı. Sütlə xəbər, çox ciddi bu idi. Amma mən yenə bayaq ki, Teyvama qayıdıram. Mənim elbən bizə işdirlər. Mən yenə deyirəm, Cangir kimi bir sənətkarın Azərbaycandan qıraqda olmağı ki, qardaş ölkədə doğub, dostlarımız, qardaşlarımızdır, çox bədxərcdir. Mən elə bilirəm ki, sən burada olsan, sənlə bir işlər görə bilərik. Mən burada olmasam da o işi sənlə görəcək. Üçümüz. Ümitlər. Dördünüz. Ramiz, mənim düz dedim. Mən də buna qoşuluram. Bir övlad kimi, bir Azərbaycanlı vətəndaş kimi mən Cəngir müəllimin Azərbaycan üçün çox işlər görə biləcək. Mənə elə gəlir ki, bu günləri yaşa baxmaq olmaz. Çünki belə bir tendensiya var ki, biz nə üçünsə bizim yaşlılarımızı kənarda qoyuruq və elə bilirik ki, hər şey düzdür. Gənclikdədir, gələcək gəncliyin yanındadır. Amma heç bir insan unutmamalıdır ki, keçmişini itirən insanın gələcəyi yoxdur. Ona görə biz bizim yaşlı nəslə böyük bir hörmətlə yanaşmalıyıq və onların, belə deyək, hər bir sözü bizim üçün çox dəyərlidir və bunu unutmamalıyıq. Mənə elə gəlir ki, papa kimi insanlar, Cəngir müəllim kimi insanların Azərbaycana böyük ehtiyacı var və onları, bu günləri biz burada ovcumuzun içində qoruyub saxlamalıyıq. Çox sağ olun. Cəngirlə bizim taleyimizin oxşar tərəfləri də var. Mən də uzun illər olmadım burada. Yoxan müəllim sözü yadıma düşdü, çox. Mən keçən il gəldim. Və o yol, gedib və qayıtma yolunun nə olduğunu biraz anlayıram. Əslində, fiziki olaraq bura qayıtmaq çətin şeydir, gəlib. Uçağa, təyyarəyə minisin, gəlirsən. Amma biz başqa gəlməyi nəzərdə tuturuq. Onun üçün bir yol keçirilməlidir. Ən azından bir iş olmalıdır. Əlbət. İşləməlidir bir yerdə adam. Gəncdir, başında çoxlu ideyaları var. Cəngir, sənin bura gəlməyi var zəliyirəm sənə. Ki, hamımızın sonu təbii ki, vətəndir. Ara geçsək, gələcəyik bura. Ona görə də nə qədər tez gəlsən, o qədər bizə də yaxşı olar, sənə də yaxşı olar, tamaşaçıya da yaxşı olar, hər kəsə yaxşı olar, ailəyə də yaxşı olar. Buyurun, Ramiz müəllim. Cəngirin amplası yoxdur aktör kimi. Çünki o faciə də oynaya bilir, komediya da oynaya bilir, dram da oynaya bilir. Və mənə elə gəlir ki, Cəngirin hələ oynamadığı ən gözəl rollar ilələdədir. Və mən çox çalışacağım ki, bunu həyata keçirəm. İnşallah. Allah can sağlığı versin. Mən Cəngir müəllimə bir xahiş edəcəm ki, gələcəkdə mənim üçün də maraqlı olar, tamaşaçılar üçün də maraqlı olar, Sevil operasına bir reşorluq eləyəsiniz. Tamam, bir başqa Sevil opera yaranabilər. Başqa bir opera istəyərəm. Elə bir şeyə toxundu ki, mən Cəfər Cabbarlının xəstəsiyəm. Baxma ki, əsərlərini hazırlamamışam, amma mən Cəfər Cabbarlının Almaz əsərini Hüseyin ağa bir gün mənə dedi ki, hazırlarsan, dedi, mən o Almaz əsəri ilə 70-ci illərdə heç bir şey deyə bilmərəm. Amma sonra Azərbaycan televiziyasında mən istədim ki, Almaz əsəri hazırlayayım. Çünki 90-cı ildən sonra Almazın vaxtı idi. Niyə? Çünki Cəfər Cabbarlı orada Alması quru bir şey kimi yaradıb. Cəfər Cabbarlı əsərlərində kod var. O kodu doğru açmaq lazımdır. Mirzə Fədərinin kodu var orada. O kodla aç, o açarla açmaq lazımdır. Mən o əsərə sabah belə dəvət eləsələr, bir həftəlik çalışmaya ilə mən gələrəm. Çünki o əsərlərin hamısının bir rüşeyimi var məndə. Sevil əsəri çox güclü bir əsərdir. Gözəl səsi var. Bizdə həmişə dəşdiyəndə hərdən oxumaqları da var idi.
Minnettarım. Çok sağ olun, çubarsınız. Sağ olun. Yaradıcılıkta her bir insan özünden asılı olmayarak zamanesinin muasir ferdi olmalıdır. Bu kişi muasirdir. Ona ne yaş ne filan. Ben Sabahı bir daha vətəndə görmək istəyirəm. Cangir müəllim, gücünüz, qüvvətiniz tükənməsin. Maşallah, gözə gəlməyəsiniz. Həmişə var olun. Mən Bişkekdə bu teatr festivalında Cangir müəllimə olan rəğbəti, hörməti gördüm. Böyük nüfus sahibi olduğunu şahidi oldum və azad ruhlu olduğunu gördüm. Hər zaman belə qalasınız. Yaşanan güzel şeylerle beraber, bu güzel şeyleri sizinle beraber yaşamak istiyorum. Ama beraber olmasa da Azerbaycan hemşe var olsun. Biz başımızı onun yolunda koymaya hazırız. Hindistan'da fillerin yaşlılarına icazı verirler ki ovlansın. Yaşlı filler de 60, 70, 80 yaşında vırın. Ondan sonra görürler ki filler didergin düştü. Niye? Susuz zaman başladığında genç fil oranı gidip görmeyip ki 60 yıl, 70 yıl bundan evvel susuzluk olup o yolu tanıyır o yaşlı fil. Aparıp getirip onları. Ondan sonra ne bileyim ne olup mezarlarlığını bilirler, mezarlığını bilirler. Birçok filler çöllerde kalıp ondan sonra icazə vermeyebilirler yaşlı filleri vurmağa. Yavaş yavaş ekoloji düzelip. İnsan nesli de beledir. Yaşlı adam kalka bilmez bir de görürsen ki maşallah bizim yaşlılar burada meşrivat kimi. İkincisi. Yaşlı fil. Hamımız öyleydi. Hortumumuz içimizdedi. Yanında sakla. Burada herkesin burada çok ihtiyacı var bize Azerbaycan'ın. Özellikle gençlerinin. Azerbaycan'ın ağlı insanları, namuslu insanları, böyük insanları Azerbaycan'a hayatını, bütün ruhunu bəxş etmiş, kurban vermiş insanlara ben her zaman karşılarında baş eğerim. Çok sağ olun. Çok sağ olun Cihangir müəllim, çok sağ olun. Biz bugün Cihangir müəllim hakkında danıştık, güzel söhbətler oldu ve verilişimizin sonuna geldik. Cihangir müəllim, tabii ki şəcərə boşuna olmur. Babanız, ben yine de o söhbətimizə əvvəlinə qayıdacağım ki, babanız Cihangir Zeynalov Azərbaycanda milli teatrın təşəkkül tapmasında, formalaşmasında büyük maddi ve mənəvi dəstək oldu. Ananız Nəsibə xanım Zeynalova, atasının Azərbaycanlı qadını səhnədə görmək xəyalını gerçəkləşdirdi və hər kəsə sübut etdi ki, öz sənəti ilə, əvəzsiz zəhməti ilə şərəfli aktrisa ömrünün necə yaşamaq olar və bütün Azərbaycan xalqının qəlbində özünə yer tapdı. Və siz də bu iki dahinin davamçısı oldunuz. Və var olun, yenə olun, yaşayın, yaradın. Tamaşaçılar sizi yeni layihelerle, yeni işlerle sizin yaradıcılığınızı səbirsizlikle gözləyir. Çok teşekkür ederim. Biz hamımız niye yaxşıyıq? Çünkü Azerbaycanlıyıq. Bəli. Cihangir müəllim, size can sağlığı arzu edirik. Sizinle görüşümüzden xeyli məmnunuq. Ve bu değişen dünyada sizin özünüzün sözüdür. Bu mənəviyyatın maddiyata satıldığı dünyada isteğim var ki insana, insanı insan kimi